Mənim qəhrəman elim, qəhrəman Füzulilər, ehtiramla qalxın siz. Yenə şəhidimiz var, təki vətən sağ olsun. Eşidəndə bu dəhşəti söylədi Səməd kişi. O qaçaq Süleymanın ruhunu şad eylədi, təki vətən sağ olsun. Samir şəhid olubdur, Laçın rayonunda o. Şəhadətə yüksəlib, Nuruzlu körpə balam, təki vətən sağ olsun. Samiri göndərmişəm, vətənə qalxan olsun. O mənfur düşmənlərin gözlərinə ox olsun, təki vətən sağ olsun. Əhmədallar elinin mərd cəsur qəhrəmanı, sən qaçaq xanalının törəməsi olmuşsan, təki vətən sağ olsun. Gözlərində qəm kədər, ürəkdə qızıltılar, məğrur tutub başını, söylədi Səməd kişi, təki vətən sağ olsun. Əhmədallar elimin cəsur qəhrəman oğlu, bir daha hünərinlə ucaltdın sən adını, təki vətən sağ olsun, təki vətən sağ olsun.